Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün səhər saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızır rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə qəza nəticəsində 14 hərbiçi həlak olub. Onlar polkovnik Füzuli Cavadov, polkovnik leysinant Emir Nəzirov, kapitan Cavid Bayramlı, mayor Elmir Həsənov, mayor Emir Mayılov, mayor Elbrus Əhmədov, mayor Murad Məmmədov, kapitan Xəyyam Əliyev, baş leysinant Abdullah Süleymanov, mayor Emil Əliyev, leytinant Dərya Məclunov, Fəhlə Nəbiyev, kapitan Ceyhun Əhmədxanov, baş leytinant Fərid Nağıyevdir. Biz sənə zədi qadın alım. Bizim də gedirik. Öpürəm. Məndən fəxr eləsin hamısı. Özləri bildi kimləri nəzərdə tuturam. Çeloma. Sənə. Sənə. Bugün helikopter qəzası nəticəsində həyatını itirmiş hərbiçilərimizin nəşləri Səhiyyə Nazirliyinin Bakıda yerləşən Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinə gətirilib. Meyitlər müayinə olunduqdan sonra ailələrinə təhvil veriləcək. Bu arada faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin uçuş və ya uçuşa hazırlıq qaydalarını pozma ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda və digər maddələrlə cinayət işi başlanılıb. Cinayət işinin istintaqı Baş Prokuror tərəfindən xüsusi nəzarətə götürülüb. Bu ilin oktyabr ayında Azərbaycan Sənaye Korporasiyası ASİC-yə məxsus Zaqatala rayonunun Yuxarı Tala kəndində yerləşən Azərtütün ASİC-nin səhmlərinin 85%-ni satışı üzrə elan olunan investisiya müsabiqəsinin qalibi məlum olub. Yenəvazın verdiyi məlumata görə nominal dəyəri 17.281.464 manat olan səhmlər Tabaterra Life GSC tərəfindən satın alınıb. Tabaterra Life GSC eyni zamanda dövlət büdcəsinə 6.300.000 manat vəsait ödəyəcək və ümumi həcmi 8 milyon manatdan az olmayan investisiya proqramı təqdim edəcək. Bununla da Tabaterra Life GSC Azərtütünün 85%-nə sahib olmaq üçün ən azı 31 milyon manat xərcləyəcək. Məlumat üçün bildirək ki, Tabaterra Life GSC bu ilin aprel ayının 24-də dövlət qeydiyyatına alınıb. GSC Sumqayıt şəhəri Sülh küçəsi 18 ünvanında Qovlu İpək fabrikinin ərazisində qeydiyyatdan keçib. GSC-nin nizamnamə kapitalı 5000 manat, qanuni təmsilçisi isə Elman Bəşir oğlu Cavanşirdir. Elman Bəşir oğlu Cavanşir həm də ölkənin aparıcı siqaret istehsalçısı olan Tabaterra GSC-nin qanuni təmsilçisidir. Nizamnamə kapitalı 78 milyon 10 min manat olan Tabaterra GSC 2017-ci ildə dövlət qeydiyyatına alınıb. Lakin buna baxmayaraq Tabaterra Qapalı Səhmdar Cəmiyyətinin təsisçisinin ya da təsisçilərinin kim olduğu bəlli deyil. Dünən gecədən bəri Naxçıvanın ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinə başçılıq edən Vəli Ələsgərovun saxlanıldığı həbsxanada öldüyü barədə xəbərlər yayılıb. Lakin rəsmi qurumlar xəbəri nə təsdiq, nə də təqzib edir. Pendensiyar xidmətin mətbuat katibi Mehman Sadıqov da xəbəri nə təsdiq, nə də təqzib edib. O, xəbəri dəqiqləşdirmək üçün Ələsgərovun vəkilinə müraciət etməyi tövsiyə edib. Vəli Ələsgərov da Eldar Mahmudovun bandasının üzvlərindən biri olub. O, xüsusi qəddarlığı ilə seçilib. Deyilənlərə görə, Vəli Ələsgərov Naxçıvan Milli Təhlükəsizlik Nazirliyinə rəhbərlik etdiyi dövrdə saxlanılan şəxslərə qarşı qeyri-insani vəhşi işgəncələr verməsi ilə tanınırdı.
Məlumatlara görə Eldar Mahmudovun göstərişi ilə o, Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovu da izləyib barəsində kompromatlar toplayaraq Bakıya ötürüb. Eldar Mahmudovun bandası dağılandan sonra 2016-cı ilin aprelində Ələsgərov həbs edildi. İdiyalara görə Ələsgərovun özü köçürüldüyü həbsxanada işgəncələrə məruz qalıb və hətta generalın ayaq yolunu təmizlədiyi barədə xəbərlər yayılıb. Ələsgərov vəzifə səlahiyyətlərindən sui-istifadədə, mənimsəmədə, rüşvət və digər cinayətlərdə təqsirli bilinərək 14 il müddətinə azadlıqdan məhrum edilmişdi. Azərbaycan Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş torpaqlarda bugünə qədər minaya düşən mülkü şəxslər barədə məlumat verib. Anamanın verdiyi məlumata görə bugünə qədər azad edilmiş ərazilərdə 73 nəfər mülkü şəxs minaya düşüb. Onlardan 49 nəfəri yaralanıb, 24 nəfər isə həyatını itirib. Mina hadisələrinin 51% azad edilmiş ərazilərə qanunsuz daxil olma zamanı, 26% isə təmizlənmiş ərazilərdən kənara çıxma halları baş verib. Anama vətəndaşları azad edilmiş ərazilərə qanunsuz səfərdən çəkinməyə çağırıb. Oktyabrda BMT Məhkəməsi Haqqada Azərbaycanın Ermənistana və Ermənistanın Azərbaycana qarşı iddiası üzrə dinləmələr keçirib. Dekabrın 7-sində isə BMT-nin Beynəlxalq Məhkəməsində qərar açıqlanacaq. Məhkəmənin saytında verilən məlumata görə, Azərbaycanın Ermənistana qarşı irqi ayrı seçkiliyin bütün formalarının ləğvi haqda Beynəlxalq Konvensiyanın pozulması haqda iddiası üzrə qərar çıxarılacaq. Eyni zamanda həmin gün Ermənistanın Azərbaycana qarşı eyni adlı iddiası üzrə qərar çıxarılacaq. Xatırladaq ki, sentyabr ayında Azərbaycan və Ermənistan bir-birinə qarşı iddia qaldırmışdı. Qarşılıqlı ittihamlar vətəndaşların milli mənsubiyyətinə görə ayrı seçkiliyə məruz qalması, etnik təmizləmələr ədavət salınması ilə bağlı idi. Twitterin qurucusu və icraçı direktoru Jack Dorsey şirkətin rəhbəri vəzifəsindən istifa verib. Twitterin yayımladığı press releasedə deyilir ki, Dorsey'in yerini 2017-ci ildən şirkətin baş texnologiya direktoru vəzifəsində çalışan Parag Agrawal əvəzləyəcək. Şirkətin bu adımları dərhal qüvvəyə minir. Dorsey yayımladığı açıqlamasında deyib ki, qərara gəldim ki, Twitteri tərk edim, çünki şirkətin qurucularından ayrılmağa hazır olduğuna inanıram və Twitterin CEO-su kimi Paraga etibar edirəm. Dorsey Paragın bacarığına, ürəyinə və ruhuna görə dərin minnətdarlığını da bildirib. 45 yaşlı Dorsey 2006-cı ildə Mikroblog platformasını qurub və 2008-ci ilə qədər şirkətin CEO-su vəzifəsini tutub. Daha sonra ikinci dəfə 2015-ci ildə yenidən bu vəzifəyə qayıdıb. Keçən il şirkətin əsas pay sahibi olan Elliot Banagement, Dorsey'in Twitterin baş direktoru və ya qurduğu rəqəmsal ödəniş şirkəti olan Square'ın baş direktoru olmaq arasında seçim etməsini istəmişdi. Twitterin səhmləri bu xəbərdən sonra yüksəlsə də səhmlərin satışı dayandırıldı. Və son daha vaxta məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağayeva deyib ki, noyabrın 30-u və dekabr ayının ilk günlərində region ölkələrinin hava şəraiti Atlantika siklonunun təsiri altında olacaq. Onun sözlərinə görə, Türkiyə və Rusiyanın cənubunda siklonlarla bağlı soyuq atmosfer cəbhələrinin keçməsi müəyyən fəsadlar törədib. O deyib ki, ölkəmizə yaxınlaşan soyuq atmosfer cəbhəsi əvvəlcə qış fəsli üçün o qədər də səciyyəvi olmayan cənub-qərb küləyinin güclənməsinə səbəb olacaq. Cənub-qərb küləyi 15-20, arabir 23-28 metr saniyəyə dək güclənəcək dekabrın 1-i, gündüz isə güclü şimal-qərb küləyi ilə əvəz olunacaq. Küləyin maksimal sürəti 25-30 metr saniyəyə dək güclənəcək. Küləkli hava isə dekabrın 2-sinə qədər davam edəcək. O bildirib ki, dekabrın 1-də gündüzə dək cənub-qərb küləyinin üstünlüyü temperaturun normadan yüksək olmasına səbəb olacaq. Ancaq dekabrın 2-sində havanın temperaturu 5-8 dərəcə aşağı inəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.